Azərbaycanın iki nəfər müddətdən artıq xidmət edən hərbi qulluqçusu minaya düşüb. Yeni Avaz.com xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Məlumata görə, Daxili Qoşunların Füzuli rayonunda yerləşən sayılı hərbi hissəsinin iki nəfər müddətdən artıq xidmətdə olan hərbi qulluqçusu rayonun Şükürbəyli kəndində xidmətdə olarkən piyada əleyhinə minaya düşüb. Onlar hadisə zamanı xəsarət alıblar. Hər iki yaralının xəstəxanaya yerləşdirilməsi təmin olunub. Faktla bağlı araşdırma aparılır. Allah kömək olsun. Pandemiya bütün dünyada peyvənd edilməyincə bitməyəcək. Redaktor Az Xarici Kivestin adla xəbər verir ki, bu barədə ABŞ Prezidenti Joe Biden bildirib. Dövlət başçısı deyib ki, koronavirusun yeni ştamı barədə xəbərlər peyvəndin vacibliyini ortaya qoyub. Gələn həftə Ümumdünya Ticarət Təşkilatının toplantısında iştirak edəcək ölkələri COVID-19 peyvəndləri üçün əqli mülkiyyətin qorunmasından uzaqlaşmağa çağırıram. Peyvəndlər qlobal miqyasda istehsal olunmalıdır, Biden vurğulayıb.